Avlanlı Qadalar qrupu sağ olsunlar. Sənə 200 manat pul göndəriblər. Allah sənə kömək üçün. Köməklərini deyək. Qoymuş sizinlə, deyək. Yaxı cilində dursun. Allah səni qorusun, Allah sağ dəyməsin. Allah şəhəsin. Bu Allah qalan mövcəsindən o getdiyim ziyarət. Özü də səni qəflətə bu gecənin içində gözəl bir kişi eləsin. Hər bir şəraitin öz qaydasında olsun. Başına da. Allah şəfaat versin. Dostlarımız da hamısı sağ olsunlar. Cəmaət köməklə Allah sizə razı olsun. Allahın da hər xeyir versin. Amin. Allah sizə şəfaət versin. Amin. Allah şəfaət versin. Allah şəfaət versin. Allah kömək olsun. İnşallah, inşallah. Allah sevindirsin. Hem de yaxşı, onda babiyə nədir? Yəni onda qaçdı. Bir gedəcək o var ya. Ziyarətdən gəlir. Ziyarətdən onu aldı. Allah sağ olsun. Allah sağ olsun. Bir saat. Bax, bax. Bir saat şəhərdə görməliyik. Bağladım.